Salam hörmətli izləyicilər, hər birinizi salamlayıram. Yeni bir video ilə yenidən qarşınızdayam. Bu təfəkkür videomuzda quru səhətlərin açılması ilə bağlı danışacağıq. Yaxın zamanda quru səhətlər açılacaq və biz də bu vaxtda danışmaq istədik. İlk olaraq video keçməzdən öncə bu videonu mütləq bəyənin ki, video daha çox insana çatsın və daha çox insanın bu videodakı məlumatdan xəbər olsun. Eyni zamanda kanalımıza abunə olaraq bizim növbəti maraqlı videolarımızdan daha tez xəbərdar ola bilərsiniz. Bəyəzəcək keçək videomuza. Bilirsiniz ki, son zamanlarda artıq pandemiya üçünlaşma üzrədir və yoluxma sayıları kifayət qədər aşağı düşüb və artıq demək olar ki gündəlik yoluxma sayı 3-5, maksimum 10-15 yoluxma qeyd olunur və bu da artıq pandemiyanın bitməsini göstərir. Ancaq bəzi məhdudiyyətlərlə bağlı ki, onlar ləğv olundu. Birincisincə operativ gələcək brifinglə keçirdi və həmin brifinglərdə bəzi qərarlar qəbul edildi və bir sıra məhdudiyyətlər ləğv olundu. Maska məhdudiyyəti, toplaşma məhdudiyyəti və digər məhdudiyyətlər ləğv olundu. Bu məhdudiyyətlər arasında sadəcə COVID pasportu qalıb, o da ki, yaxın zamanlarda ləğv olunması gözlənilir. Və digər məhdudiyyət isə Azərbaycanla qonşu ölkələr arasındakı quru səyahətlərinin, quru yollarının açılmasına bağlıdır. Hələ ki, quru yollara bağlıdır və qeyd etdim ki, quru yolları sırf Azərbaycan tərəfindən bağlıdır. Yəni digər ölkələr hazırda quru yolları açılıb, o tərəfdən Azərbaycan tərəfə rahat gəlmək olur, ancaq Azərbaycan sərhədində isə Azərbaycana insanda buraxılmır. Yəni Azərbaycan tərəfindən quru sərhədləri, quru yolları bağlıdır. Və artıq bunun bağlı qalmasına heç bir əsas yoxdur. Artıq deputatlar da bu aqda, milletvəkilləri də öz fikirlərini bildirirlər ki, artıq bunun quru yollarının, quru sərhədlərinin açılmasına ehtiyac var, artıq ehtiyac yoxdur ki, quru yolları, quru sərhədləri bağlı qalsın. Və yaxın zamanda quru sərhədləri açılacaq. Bunun üçün isə artıq tarix verildi. 1 iyun tarixindən etibarən Azərbaycan və digər ölkələr arasındakı quru yolları qorseyətləri açılacaq. Qeyd etdiyim kimi digər ölkələr tərəfindən sərhədlər açıqdı, yalnız Azərbaycan tərəfindən quru yollar bağlıdır və Azərbaycan tərəfindən də quru yolları 1 iyun tarixindən açılması gözlənilir. Bəli əziz izləyicilər, bəs bu günə qədər quru yolları niyə açılmırdı? Yəni belə bir sual yaranır. İnsanlar artıq belə suallar verirlər ki, bəz pandemiyaya yaxınlaşır, bəz quru yolları niyə açılmır? Bilirsiniz ki, artıq aprel ayından bu yana yoluxma sayı kifayət qədər aşağı düşür və, və vəziyyət Epidemiyoloji vəziyyəti faydalı hörsdə Azərbaycan da və yoluxma sayıları iki rəqəmliyə, tək rəqəmliyə, hətta bəzi günlərdə müşahidə olunur ki, ümumiyyətlə yoluxma faktı qeyd alınmır. Bəs bu halda öqrü yollar niyə açılmır? Azərbaycanla digər qonşu ölkələr arasındakı quru sərhədlər niyə açılmır? Təbii ki, buna rəsmi bir açıqlama gətirilmədiyi üçün insanlarda da bəzi fikirlər yaranır. Millət fəkerləri də operativ yaranğa özü də buna rəsmi açıqlama gətirmir ki, quru yolları niyə bağlıdır və niyə bağlı saxlanılır. Təbii ki, insanlarda da ə, düşüncələr, fikirlər yaranır ki, təbii ki, bilirsiniz ki, ə, insanlar quru yolları ilə Azərbaycan və ya xod Azərbaycandan qonşu ölkələrə gedən zaman çox da ciddi xərclər çəkmirlər. Yəni ki, kiçik məbləğdə xərc çəkərək qonşu ölkələrə keçə bilirlər. Ancaq quru yollara bağlı olduğu zaman insanlar məcbur qalır ki, Azal, Buta Airways kimi hava yolları şirkətlərinə müraciət etsinlər və təyarelərlə, qonşu ölkələrə keçsinlər. Bu zaman isə təbii ki, ə, həmin şirkətlərin, aveş şirkətlərin tətbiq etdiyi qiymətlər çox yüksək olur və həmin pullar həmin şirkətlərin cibinə gedir. Və insanlar da bu bahalıqdan əziyyət çəkirlər və həmin şirkətlər ara yerdə qazanır. Həzir elə idir, artıq bir çox insan belə düşünür. Yəni quru yolların, quru səhifələrin bağlanması bir çox aveş şirkətlərinin işinə yarayır və onlar Öz istədikləri tarifləri tətbiq edərək insanların cibinə girirlər və daha çox qazanzdədirlər. Bu isə quru yolların daha da çox bağlı qalmasına səbəb olur. Bu da bir çox insanların düşüncəsidir. Və bununla əlaqədar olaraq millət vəkilləri də artıq danışmağa başlayıblar və onların fikrincə belədir ki, yəni quru yolları ən qısa müddətdə açılmalıdır, çünki bir çox insan bundan narazıdır və Rusiya sərhədində qalmış insanlar var ki, onlar Artıq aylardır Azərbaycanla keçmək istəyirlər və bu istəkləri baş tutmur. Eyni zamanda Azərbaycandan da quru yol vasitəsilə Rusiyaya getmək istəyən vətəndaşlar var ki, onlar da məcburiyyətdən gedə bilmirlər. Çünki ya bahalı qiymət ödeyərək, UPSFLO deyərək və ya şirkət vasitəsilə, azal vasitəsilə getməlidilər. Bu da onların cibinə düz gəlmir. Ya da ki, quru yol vasitəsilə getməlidilər ki, gedə onlar da gedə bilmirlər, yəni sərhədlər bağlıdır. Ancaq sərhədlərin Rəsmi xəbərlərə görə 1 iyundan açılması gözlənilir. Təbii ki, epidemioloji vəziyyət nəzarət altında qalarsa, täşkilik olmazsa, o zaman 1 iyun tarixindən etibarən quru yolların, quru səfərlərinin tamamilə açılması gözlənilir və COVID-19 pasportunun da tamamilə ləğv olması gözlənilir. Bu qədər əziz izləyicilər, videomuz yekunlaşır. Növbəti videoda görüşmək ümidi ilə bu videonu mütləq bəyənin ki, video daha çox insana çatсын. Eyni zamanda kanalımıza mütləq abunə olun ki, biz növbəti dəfə video atanda sizə də rahat bildirək. Sağ olun. Növbəti videomuzla görüşməyə məhiyyətlə, hələliyiz özlərinizə möhtətaq.